Paget xəstəliyi orta yaşda meydana çıxan sümük xəstəliyidir. Bu zaman sümük dağılma prosesi, sümük yaranma prosesini üstələyir. Paget xəstəliyi müalicə olunmayan halda sınıqlar verdiyi üçün xüsusilə but sümüyündə pasientlərdə yeriş dəyişir və xüsusi ördək yerişi adlanan yeriş müşayiət olunur. Paget xəstəliyin müalicəsi ilk növbədə qidalanmanın dəyişməsi, ağartı məhsullarına üstünlük verilməsi, kalsi, vitamin D preparatları və bifosfonatlarla aparılacaqdır.